Xoş gördük sizi İlkin. Xoş gününüzü görək inşallah, hər zaman təşəkkür edirəm. Varlasız. İstədim əvvəlcə yaradıcılıq yeniliklərindən danışaq, işləriniz necə gedir? Mən sənətə gəldiyim gündən bu günə, bu vaxta, bu ana qədər çox şükürlər olsun ki, səmərəsiz nəyəsə bir vaxtım getmədi, qədər getmədi hansısa bir zamanın vaxtım. Sənətə, səhniyə gəldiyim vaxtdan ancaq səmərəli işlərdən yapışdıq, səmərəli işlər gördük. Getdim gördüm bağda yatıb, örükləri gülə batıb, getdim gördüm bağda yatıb, örükləri gülə batıb, məni görüb qaş göz atıb. Yaşınızın gənc olmağına baxmayaraq, muğam ifaçıları arasında sayılıb seçilənlərdənsiniz. Belə deyəkdir, sənətə necə gəldiniz, ilk addımlarınız nə vaxtdan oldu və səhv eləmirəmsə qardaşınız da ifa eləyirdi və sonradan davam etdirmədi. Məndən öncə 97-ci ildə mənim kiçik qardaşım Rüfət Əhmədli birinci sinifə qəbul oldu və birinci sinifə qəbul olaraq da elə muğam sənətini ifa eləməyə başladı, təhsil almağa başladı. Və çox təəssüflər olsun ki, bu mutasiya dövrü deyirlər, yetkinlik dövrü, keçid dövrü. Bu keçid dövrü vaxtı zamanı qardaşımda səs dəyişkənliyi baş verdi. Təəssüflər olsun ki, o səs qalmadı. İndi oxuyur, güzəl səsi var, həlim, həzin. Amma o səs ki, olmadı, həvəsdən düşdü, belə deyərdim bir növ. Və mən 99-2000-ci il, 2001-ci ildə artıq qərar qoydum ki, mən və ailəm, təbii ki, atam, mən qardaşımın yanına gəlim. Ona həyan olum da bu adla. Gəldim, mən də həmin məktəbə bir yerdə təhsil alırdım. Azərbaycan Milli Konservatoriyasına o nailiyyətlərlə ki, mən daxil oldum və mükəmməl bir vəziyyətdə mən təhsilimi davam elətdirdim və təhsilimin sonuna yaxın, bakalavrın sonuna yaxın möhtəşəm bir festivalın təməli qoyuldu. Hamınız bilirsiniz ki. Onu qeyd etmək istəyirdim ki, həmin müsabiqədən sonra sizi daha geniş kütlə tanıdı və ondan sonra sizi, belə deyək də, o müsabiqənin ifaçılarından ən aktivi siz oldunuz. Çox xoşbəxt bir insanım. Mən və təbii ki, mənim digər sənət yoldaşlarım, hansı ki, bu müsabiqədə iştirak edirlər. Biz təşəkkürümüzü bildiririk. Hər zaman borcumuzdur Heydər Əliyev Fonduna. Başda bizim çox hörmətli xanımımız Mehriban xanıma. 2005-ci ildə ilk dəfə olaraq Muğam televiziya müsabiqəsi adı altında müsabiqə start verildi. Mən də sizi vətən eləm, qardaşım. Mən də sizi vətən eləm, qardaşım. Həyatımın, sənətimin ən parlaq, ən mənim üçün, mənim ürəyimi rahat edən məqamı o idi ki, mən opera və balet teatrına dəvət aldım. Çünki opera və balet teatrına mənim və mənim ailəmin, qeyd etdiyim kimi atamın çox böyük həvəsi olub. Atamın çox gözəl səsi var idi və operamızı, təbii ki, Leyli və Məcnun tamaşasını beş barmağı kimi bilirdi. Son dövrlər muğam çox məşhurlaşıb. Bütün ifaçılar çalışır, muğama can atırlar. Və hər kəs muğama fərqli cəhətdən duyur, başa düşür və siz necə duyursunuz, necə anlayırsınız muğamı, Azərbaycan muğamını? Muğam mükəmməz bir dəryadır. Muğam sonsuz bir ümmandır doğrudan. Onun dərininə, onun belə deyək də, içinə getdikcə sən ondan kəşfər edirsən, sən ondan... Və mən bu kastrol səfərlərində, xarici səfərlərdə dəfələrlə onun şahidi oldum ki, muğam, Azərbaycanda olan muğam bizim xoşbəxtçiliyimizdir ki, onunla musiqimizi, belə deyək də, o əcnəbi insanlara bir ecazkar musiqi kimi çatdıra bilirik.
Azərbaycan muğamı belə deyək də təbliğ olunduqca dünyada bədxah qonşularımız da mənimsəməyə daha çox çalışırlar. Və sizin üzərinizə düşən missiya nədir bu istiqamətdə? Biz hər zaman çalışıb, hər zaman ciddi şəkildə muğamımızı qorumalıyıq. Necə qorumalıyıq? Yaxşı təbliğ eləməliyik, yaxşı tələbələr yetişdirməliyik. Özümüz ifa edərkən muğam deyəndə təhsilə muğamdan söhbət getmir. Xalq mahnılarımız, milli ruhda muğam üstündə olan mahnılarımız, bunları gərək biz elə ifa edək ki, yəni ifaçılarımız da çox şükürlər olsun, yaxşı ifa edənlərimiz çox. Elə ifa edək ki, o bədxalq qonşularımız, nə bilim, digər göz tikən insanlar utansınlar. Hər birimizin üzəri muğam yazıçıları olaraq, hər birimizin üzərimizə düşən çox böyük məsuliyyət var ki, bu muğam janrın yaxşı ifalarla, yaxşı təbliğatla biz qoruya bilərik ancaq.